قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا. أما بعد، bu mövzuda isə çox yeməyin zərərindən danışacağıq, çox yeməyin verdiyi fəsadlara toxunacağıq və bu fəsadlardan da ən başlıcası, çox yemək insanı itaətdən zəiflədir, insanı tənbəl edir. Həmçinin insanın günaha düşməsinə səbəb olur və bu haqda da bir neçə əsərə toxunacağıq. Ömr-ül Xattab radiyallahu anhudan rəvayət olunur ki, bir gün Ömər radiyallahu anhu xütbə verir və deyir ki, İyyəkum vəl batna, buyurur ki, ey insanlar, diqqət edin, yəni qarından çəkinin, yəni qarınınızı doldurmaqdan çəkinin. Fə innəhə məqsələtun ənissalə muziyyətun lilcisim. Həqiqətən, çox yemək namazdan insanı tənbəl edir. Namaza durmasına insanı tənbəl edir və həmçinin cismə zərər verir. Və aleykum bil qasad fi qutikum. Siz ancaq yeməyinizdə, yəni azuqənizdə qənaətçil olun. Fə innəhu əbədu minəl əşər və asahhu lil bədən və aqva aləl ibadə. Çünki qənaətçil olmaq yeməkdə riyadan insanı uzaq edir. Həmçinin bədəni sağlam edir və ibadətə də insanın bədənini güclü edir. Və in imriyən lən yuhlikə həttə yüəthirə şəhvətəhu alə dinihi. İnsan şəhvətini dinindən üstün tutmayınca həlak olmaz. Və sözlərini bununla bitirir və bunu da İmam Əhməd Zuhd kitabında səhifə 323-də qeyd edib. Ona görə İbn Qeyyim Rahimahullahın bu sözünü bax, gör İbn Qeyyim Rahimahullah çox yeməyin zərəri haqda, çox yeməyin təhlükəsi haqqında nə buyurur? Buyurur ki, وَأَمَّ فُضُولُ التَّحَمْ فَهُوَ دَعُنْ اِلَى اَنْوَاءٌ كَثِيرَةٍ مِنَ الشَّرِ. Buyurur ki, amma çox yemək o növbə növ zəhərdir və ya zərərdir və şər, növbə növ şərə qapı açan bir şeydir. فَإِنَّهُ يُحَرِّكُ الْجَوَارِحِ اِلَى الْمَعَاسِ. Çox yemək əzaları günaha yönəldir, günaha doğru hərəkət etdirir. وَيَثْقِلُهَا عَنِ الطَّاعَاتِ. Və insanı itayətdən çəkin, geriyə salır, itayətdən tənbəlliyə sövq edir. وَحَسْبُكَ بِهَذَيْنِ شَرًا. Və bu iki şərin olması çox yeməkdə kifayətdir ki, ondan çəkinəsən. فَكَمْ مِنْ مَعْصِيَةٍ جَلَبَهَا الشَّبَعَ وَفُدُولُ الطَّعَامِ. Nə qədər çox günahlar var ki, onun səbəbi çox yemək və doyunca yeməkdir. وَكَمْ مِنْ تَاعَةٍ هَالَ دُونَهَا. Nə qədər çox itayətlər var ki, çox yemək onu, insanı bu itayətlərdən uzaq salıb. فَمَنْ وَقِيَ الشَّرَّ الْبَطْنَةِ فَقَدْ وَقِيَ الشَّرَّ الْعَظِيمِ. Kim qarnının şərrindən qorunubsa, artıq əzəmətli bir şərdən qorunmuş kimidir. وَالشَّيْطَانُ أَعْظَمُ مَا يَتَحَرَّكُ مِنَ الْإِنْسَانِ اِذَا مَلَأَ بَطْنَهُ. Şeytan insanın, yəni bədənində və insana qarnı tox olduğunda ən çox toxunan vaxtıdır. Şeytan insana, insanın qarnı tox olduğunda, tox olduqda daha çox toxunur. وَلَوْ لَمْ يَكُنْ فِي الْإِمْتِلَاءِ مِنَ الطَّعَامِ إِلَّا أَنْ يَدْعُوَ إِلَى الْغَفْلَةِ عَنْ ذِكْرِ اللَّهِ عَزَّ وَجَلَّ. Əgər qarnı doydurmaq və ya çox yemək Allah Tealanın zikrindən insanı qafil etməklə kifayətlənsəydi, bu kifayətdir ki, insan çox yeməkdən çəkinsin. Və izə gafiləl qalbu ən zikrilləhi saətən vahidətən cəsəmə aleyhi şeytan. Çünki insanın qəlbi bir saat Allahın zikrindən qafil olsa, şeytan onun üzərinə hücum edir. Və vədəhu və mənnəhu və şəhə. Və ona vədlər verir və ona onu şəhvətləndirir, onun iştahalandırır. Və həmmə bihi fi kulli vadin. Və onu hər bir vadidə və hər bir vadiyə onu yönəldir. İstədiyi hər bir səmtə onu yönəldir. Fə innən nəfsə izə şəbəət təxərrəkət və cəələ. Çünki nəfs doyarsa, hərəkət edər, gəzər, dolanar. Və tafət alə əbvəb şəhv. Və şəhvət qaplarını tavaf edər. Və izə cəət səkənət və xəşənət və zəllət. Əgər az qalarsa, sakinləşər, qorxu olar qəlbində, həmçinin də rəzil olar Allah qarşısında. Həmçinin çox yeməyin zərərlərindən qəlbin daşlaşması.
Amr ibn-i Qeys rahimuhullah buyurur ki, İyyake vel batn, dikkat et, yani karnından korun. Yani çok yemeyden korun. Fe innehe taksil kalb. Çünkü o kalbi taşlaştırır. Yani çok yemek kalbi taşlaştırır. Ona göre görürsen ki bazı insanlar, hatta bu Ramazan ayında böyle olsa, teravih namazında çok Kur'an'ın çok okumağından şikayet edilir. Sebep nedir? İftarlarını açanda çok yemeleridir. Çok yemekten kalbleri o kadar taşlaşır ki Allah Teala'nın Kur'an'ını, Allah Teala'nın kelamını bile düşünmekten aciz olurlar ve onlara ağır gelir. Həmçinin çox yeməyin zərərlərindən hikmətin getməsidir. İnsanın hikmətli olmamasıdır. Hikmətin ondan getməsidir. Ona görə sələflər deyərdilər ki, hikmət dolu mədədə olmaz. Dolu mədəyə, mədə ilə hikmət bir arada olmaz. Həmçinin çox yeməyin zərərlərindən insanı daima yatmağa sövq edir. Hətta salih insan olsa belə, çox yesə, görürsən ki, daima yuxulu haldadır, daima yatmaq istəyir. Hətta salih, digər salih insanlar belə onun çox yatdığına görə ondan uzaq düşməyə çalışırlar. Ondan ayrı düşməyə çalışırlar. Onun İbn Cəvzi rahimehullah buyurur ki, فَاِمَّ التَّوَسُّ فِي الْمَطَاعِمْ فَاِنَّهُ سَبَبُ النَّوْمِ Buyurur ki, yeməyi də genişlik, yəni çox yemək, çox yatmağa səbəbdir. وَالشَّبَعُ يُعْمِ الْقَلْبِ Çünki toxluq qəlbi kör edər. وَيَحْزُلُ الْبَدَنِ وَيُضَعِفُ Bədəni yorğunluğa sövq edər və bədəni zəifləşdirər. Və bunu da Cəmül Ulum Vəl Hikəb Neybn Rəcəb Rahiməhullah səhifə 451-də qeyd edib. Həmsini İmam Muhammed İbn Muflih Əl-Məqdəsi Rahiməhullah buyurur ki, وَعْلَمَ أَنَّ كَثْرَةُ الْأَكْلِ تُنَوِّمْ Bil ki, çox yemək yuxuya gəh səbəbdir. وَأَنَّهُ يَنْبَغِ النِّفْرَةِ مِمَّنْ عُرِفَ بِذَٰلِكِ Və bil ki, çox yiyən insandan uzaq durmaq lazımdır. Çox yiyən insandan uzaq durmaq, kimi tanıyırsansa çox yiyəndirsə, ondan uzaq durmaq lazımdır. Və o çox yiyən yeməklik yediklinə görə tanınırsa, həmin insandan çəkinmək lazımdır. Və çox yeməyi özünə adət edəndən də həmçinin, kim ki özünə çox yeməyi adət edib, o insandan uzaqlaşmaq lazımdır. Çünki Müslim Rahimehullah Nafidən Rahimehullahdan rəvayət edir ki, İbn Ömər radiyallahu anhu bir kasıbı görür. Və İbn Ömər radiyallahu anhu o kasıbın ovcuna nəsə qoyur, pul və ya yemək qoyur. Və onun ovcuna nə qədər çox yemək qoyduqca kasıb başlayır çox yeməyə ondan. İbn Ömər radiyallahu anhu onun ovcuna yemək qoyduqca kasıb o yeməyi dayanmadan yeməyə başlayır. Və İbn Ömər radiyallahu anhu buyurur ki yanında oturanlara لَا تَدْخُلَنَّ هَذَا عَلَيْهِ Bunu bir də yəni mənim yanıma daxil olmasın. Bu bir də mənim yanıma girməsin. Çünki mən Peyğəmbər sallallahu aleyhi və səlləmlə eşitmişəm ki الْمُؤْمِنْ يَأْكُلْ فِي مَعِنْ وَاحِدْ وَالْكَافِرْ يَأْكُلْ فِي سَبَعْتِ أَمَعَ Mümin bir qarın yiyər, kafir isə 7 qarın. Və bu hədisi də İmam Buxari rahimahullah həmsin İmam Muslim rəvayət edib və İmam Muslim 2061 rəqəmli hədisdə bu rəvayəti qeyd edib. Və bununla da bugünkü dərsimizdə bu çox yeməyin zərərləri haqda olan əsər və hədislərlə kifayətlənək. Allah Teala bizi eşidib faydalanlardan etsin. Allah Teala bizi bu cür fitnədən və bu cür fitnə ilə imtihana çəkinməkdən qorunsun. Əqulü mə təsməun və əstəxfirullahi və aləkum və ləsəl müsliminə kulləndən fəstəxfirinəhu və ğafurrahim. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين